50 manatımı aldı, mənə apardı, öyümü də yıxdı. Və indi də orada burada danışır ki, neçə dəfə yanıma gəlib, mən onu pulsuz abort eləmişəm. Xeyir olan yox. Bu sözləri Qazax rayonu Çarlı kənd sakini Ləman Əliyeva deyir. Onun sözlərinə görə, vəziyyətin pisləşməsi nəticəsində onu Qazax rayon mərkəzi xəstəxananın cərrahiyyə şöbəsində aparıblar. Xəstəxananın cərrahı Münyamin Əbasəliyev onu əməliyyat edərək uşaqlığının deşirmiş hissəsini tikib. Bundan sonra zərər çəkən həkimdən hüquq mühafizə orqanlarına şikayət edib. Şikayət əsasında Aynur Namazlı barəsində cinayət işi açılıb. Qazax rayon məhkəməsinin 28 dekabr 2015-ci il tarixli qərarı ilə Aynur Namazlı Azərbaycan Respublikasının cinayət məcəlləsinin 131.2-ci maddəsi ilə təqsirli bilinərək qazancının 20% dövlət nəfinə tutulmaqla 1 il 6 ay müddətinə islah işləri cəzasına məhkum edilib. Ləman Əliyeva deyir ki, qarşı tərəf məhkəməyə 2 fərqli ultrasəs müayinəsi təqdim edib. Fərqli budur ki, burada xanım gördüyünüz kimi burada göstərilir ki, uşağın ürək döyüntüsü bu müsbətdir. Mən özüm əvvəl düşdüyümdə. Burada ki, göstərilir müsbət, bir dəqiqədə 111 zəif vizuali olunur. Bu söz artırılıbdır. Və nəticədə də 5-6 həftəlik hamiləlik məndədir. Öz düşdüyümdə. Bunlar verdiyində göstərir ki, 5-6 həftəlik hamiləlik və inkişafdan qalmış hamiləlik. Bəli, inkişafdan qalmış hamiləlik. Bir də ki, budur. Bax, burada çapının qalınlığı eynidir, burada çapının qalınlığı kalfinatlıdır. Ayrı-ayrı tamam fərqlidir sözlərlə. Ləman Əliyevanın həyat yoldaşı Səyyad Cəfərovun sözlərinə görə, həkimlər Ləman Əliyevanın daşıyıcı xəstəliyi olduğunu deyiblər. O operasiya, bu operasiya bugünkü günə kimi də xəstəlidir. Bax, bu gündə getmiş ona dərmanlar yazılır, vermiklər, 5 dərman yazılır, 2 dənə dərman çıxardılar. Qazax rayon mərkəzi xəstəxanasının baş həkimi Arzu Novruzov baş verənlərlə bağlı kamera qarşısında danışmaq istəməyib. Ancaq deyib ki, məhkəmə qərarından sonra lazımı tədbirlər görüləcək. Hal-hazırda məhkəmə instansiyalarında iş getdiyinə görə heç nə deyə bilmirəm. Təqsirləndirilən Aynur Namazlı isə deyir ki, hər bir abortun fəsadları olur və onun qarşısı alınır. Ancaq mən Ləman xanımın tələbini heç cür ödəyə bilmərəm. Ləman xanım mənə deyir ki, gətir 5000 manat ver, səndən əl çəkim. Ləman Əliyeva həkimin iddiasını rədd edir. İki uşaq anası olan zərər çəkən deyir ki, məsələni ictimailəşdirməkdə məqsədi qadınlara kömək etməkdir. İstəyir ki, qadınlar aborta gedərkən onun fəsadlarını da nəzərə alsınlar.